fasilə verərsən. Problemimiz odur ki, qalmışıq bu binada. Bizə baxan yox. Diabinyado prospektində 30 ünvanında yerləşən ofisdir. Bizə baxan yoxdur burada. Hansı, hara gedirik, qəbul eləmir. Sağ olsun prezidentimiz, sağ olsun Mehriban xanım. Yəni, tikdiriblər. Şəraiti gözəldir. Amma müəyyən qurumlar bu işləri düzgün... Konkret kim problem yaradır sizə? Bizə konkret problem yaradan bu qaçqın və məcbur köçkünlərin işləri üzrə komitə var orada. Həmin komitədə bu köçürülməyə baxan idarədir, şöbədir, nədir budur. Yəni, bizə problem yaradan bunlardır. Niyə köçürtmürlər, nə səbəbdən? 100 ailədən 10 ailə, 15 ailə saxlayıb burada qalanı köçürdüb. Niyə görə? Səbəb nədir? Sənət deyir, sənət var. Yaşayış deyir, yaşayış var. Hər bir problem, yəni belə bir şeyləri problem yaratmaq lazımdır. Sən başqa yerdə yaşayırsan. Bu nə deməkdir başqa? Mənim otağım burada ola, mənim evim burada ola, mən niyə gedib başqa yerdə yaşayım? Müraciət eləmişsiz mi onunla bağlı? Müraciət də olunub. Kimə müraciət eləmişsiniz? Həmin qaçqın məcbur köçkünlərim, sədrə, Rövşən Rzayev yazılıb, məktub da yazılıb, ərizə də yazılıb. Aşağıda qəbul... Bina uçar. Tez bir zamanda bu işi həll eləməklərini istəyirik. Ona görə, Rövşən müəllimlə də xahiş edirik ki, baxsın binanın bax, bu cür halını görsün, komissiyaya göndərsin, bu cür halını görsün, bizi tez bir zamanda harasa yerləşdirsin. Seçim necə aparılıb? Məsələn, bəzi sakinlər köçürülüb, bəziləri yox. Kiminki problemi var, kiminki problemi var. O adam burada yaşamayıb, 19 ildir, 20 ildir burada yaşamayıb, onun deyə açılmasın deyə, başqasının birini nəsə qabağa atıb ki, hə, filan kəs burada yaşamır deyə, özününkünün üstündən xət çəkilsin, tez ev alsın, qaçsın, ona görə. Problem burada budur. Bəs rüşvətə... Kəmsiyə nə bilir ki, kəmsiyə gəlir, yoxluyur, görür evdə, kəmsiyə gəlir, mən evdə yazır, bozub gedibdir. Kimsə öz zibilini örtməkdən yana bu hərəkət edir. Nazirin də bu işdən xəbəri yoxdur. İndi də biz öz nazirimizə güvənirik, güvənirik. İşığı düzəl, səs, küy, toz, torpaq, binanın böyrün başı söküblər, iyi qoxu aləmi götürüb, uşaqlar yaşayır burada. Yəni, ona baxmaq lazım, belə olmaz. Biz də bir vətəndaşıq. Yəni, belə bir şey, belə bir iş yaradırlar ki, şərait yaradırlar ki, ya kimsə özünü intihar eləyə ondan sonra, ya da yığışıb buradan gedib hansısa bir səfirliyə biz müraciət eləyə ki, bizi bu Azərbaycandan çıxar. Biz də biz Azərbaycanın vətəndaşıq. Olmaz belə bir şey. Neçə ailə təxminən eyni problemi yaşayır? Eyni problemi, yəni... 25 ildir. 15 ildir. Yox, haradasa var bu binada bir... 15 ildir. 13. 13. 13 ailə. Bu binada 13 ailə var ki, problem yaşayır. Baxan yox. Yəni, xahiş edir. Gəlsinlər. Tək xanımdır. Və sənət deyirlər, deyirlər ki, burada yaşamırsınız, güya ki, belə bir atıblar qarşıya. Sənət, bunu təsdiq eləyən nədir? Buranın komendatıdır, komendat təsdiq eləyib ki, həqiqətən mən burada bu günə kimi 19 ildir burada yaşadığımı təsdiq eləyir. İzra nümayəndəmiz təsdiq eləyir ki, mən burada yaşayıram. Qonşular gedib notarusda təsdiq eləyir ki, mən burada yaşayıram. Ancaq mən xəstə adamam, mən şəkər xəstəsiyəm, mənim başımda xoş... xasiyyət şiş var, mən bunlara dözə bilmirəm, evimdə bütün günü ağlayıram, mən elə olur ki, istəyirəm, çıxıram, bax, o balqondan özümə atam, mənim bir dənə övladım var, mən neçə ildə, 21 ildə yetim övlad saxlamışam, mən ona yazığım gəlir ki, məndən sonra o necə olacaq, mən öz övladımın üzünə baxa bilmirəm ki, mən gözümü tikmişəm bura, ancaq mən bunu da deyirəm, o elə çatsın ki, evi olanlar, evi o villaları olanlar birinci aldı getdi. Burada 15 ildir, 17 ildir evini kiraya verib gedənlər birinci ev aldı getdi. Mən xahiş eləm, buna baxılsın ki, onlara hansı əsasla ev verdilər. Amma evi olmayan, bax, mənim evim yoxdur. Məni burdan çıxartsalar, mən küçədə yatacam. Bunu da özləri görəcəklər. Mən gedib xahiş eləm, mən demirəm. Bəlkə də kimsə nə bilim, nəyə görəsə, nə səbəbdir, mən də onu bilmirəm. Gəlsinlər, təsdiq eləsinlər ki, sənin evin var, bunu təsdiq eləsinlər, mən sakitcə çıxım, gedim də başıma dönüm. Mənə subut eləsinlər ki, sənin evin var, haradasa. Bəlkə də mən bilmirəm, bəlkə mənim evim var, mən bilmirəm, bunları bilir. Orada sual verirlər ki, o JEK-də işləyir, mən birinci JEK-də işləmirəm. İkinci də ki, bunu JEK-də işləyir, harada işləyir, bunun dəxli var. Kim harada işləyir, bunun dəxli var. Mən gözümü bura tikmişəm. Bu da kişilər ev ala bilmir. Mən bir yetimlə evi hardan alıram ki, mənim evim ola, başqa yerdə mən yaşayam. Xahiş eləyirəm,
tez bir zamanda dünənləri mən nə qədər çığırmışdım, bu gecə mən ölürdüm, evimdə ölürdüm. Gəlib buranı da satıblar birinci mərtəbəni, söküb gedin oranı çəkin, görün nə gündədir. Çəkin buraları, görün ki, bu, görün nə gündədir. Burada insan yaşayır, axşam mən yata-yata fikirləşir, o fikirlə mən yuxuya keçmişəm ki, bura çökəcək, bu gecə bu çökəcək. Bu gecə çökəcək, mən... Bu heç deyəsən, bu ev bizə qismət olmayacaq. Elə 2-3 günə bu bina çökəcək, bu binanın altında qalacaq. İnsafları olsun, mən bir ana kimi xahiş edirəm. Bir ana kimi xahiş edirəm. Mən kimdənsə haqqım olmayan evi istəmirəm. Heç diləmci də deyiləm, mən o evi də istəmirəm. Amma haqqım olanı istəyirəm. Mən burada 19 ildir yaşayıb, gözümü bura tikmişəm. Mən indən sonra da ev alası gücüm yoxdur. Əgər bundan bizi imtina eləyirlərsə, xahiş edirəm. Mən Azərbaycanda qaldığım halda, qaçqın ola-ola, məni ikinci dəfə qaçqın həyatı yaşatdıqları üçün onda gəlsinlər, desinlər ki, sən Azərbaycan vətəndaşı deyilsən, Azərbaycan vətəndaşına imtina eləyək, hansısa ölkəyə gedək, orada da öləndə bilək ki, öz ölkəmiz deyil. Hamı danışsın da, hamı danışsın da. Ev alanda qalın, məndən qalq düşmazsınız. Məni ev verəndə hamınız yesin ki, ev verəndə. Demişəm mən problemin adı. Deyin də zahmət olsun, nə probleminiz var? Demişəm, ərzə vermişəm, razıq. Ərzə yox, arada siz bizim kanala müraciət edirsiniz və biz də gəlmişik. Nə probleminiz var? Gedir orada problemlər, onların nə problemi? Konkret sizin nə probleminiz var? Mala deyir, burada yaşamırsan, 15 ildə burada yaşayırım. Kim deyir? Yazıb aparanlar. Adın deyərdiniz də, hansı idarə? Adım bilmirəm, 5-6 kişi idi. Hansı idarədən gəlmişsiniz, haradan gəlmişdir? Komitədən gəlirlər. Komitədən komissiyası. Komissiyada, onların komissiyası var. Onlar gəlib girirlər otaqlara, sən burada yaşamırsan deyir, üstündən qeyd, kres qoyur, çıxır, gedir. Bak ki, evin içində yaşamaq nə deməkdir? Yəni, o insan gəlsin, mən onun insanla da yenə üzvədir. Bu insanın dediyi bir kəlmə var. Mən qapını açıram, kimi görürəm. Sən qapını açırsan, məni görmürsən evimin içində. Mən evimi bütün uşağımı məktəbdən gətirib, nə bilim, yoldaşımı işdən gətirib, yeri gələndə gətirib, qoydu otağınızda, deməliyim ki, gözlüyün gələn var da bu evə. Mən evin içində olmuşam özüm. Girmirsən, qapını açırsan, baxırsan evimizdə, sən burada yaşamırsan deyib çıxıb gedirsən. Əgər mən burada yaşamıramsa, 20 ildir, 25 ildir dövlətin verdiyi mənə müavinətin, sən mənim kamunalımı bu binadan çıxırsan, mən gedib qeyri bir yerdə yaşayıramsa, ya yaşamıramsa, onun nə adiyyəti var da, yəni belə, mənim kamunalımı götürürsən da sən burada. Yəni, Mehriban xanımdan, prezidentimizdən xahiş edirik, yəni bunlara baxılsın. Onsuz da bu aşağılar baxmıyor, baxmıyor. Gedirsən, orada biri var, kimdir? Şamil. Şamil. Şamil deyilən biri var, mənə deyir ki, sənin kitabın bağlanıb. Kitab dəftər verir, mənə deyir ki, kitabın bağlanıb. Bu günləri mənə az qaldım, intihar edəyəm. Mən nazirə güvənirəm, nazirimizə güvənirəm. Güvənirəm ki, bu işə baxıb, yəqin ki, bizə bir yol göstərəcək, yəqin ki, bizə evlə təmin eləyəcək, araşdırırlar. Amma birinci mərtəbəni söküb, gedin oranı çəkin, görün nə gündədir. Çəkin buraları, görün ki, bu, görün nə gündədir. Burada insan yaşayır, axşam mən yata-yata fikirləşir, o fikirlə mən yuxuya keçmişəm ki, bura çökəcək, bu gecə bu çökəcək. Bu gecə çökəcək, mən... Bu heç deyəsən, bu ev bizə qismət olmayacaq. Elə 2-3 günə bu bina çökəcək, bu binanın altında qalacaq. İnsafları olsun, mən bir ana kimi xahiş edirəm. Bir ana kimi xahiş edirəm. Mən kimdənsə haqqım olmayan evi istəmirəm. Heç diləmci də deyiləm, mən o evi də istəmirəm. Amma haqqım olanı istəyirəm. Mən burada 19 ildir yaşayıb, gözümü bura tikmişəm. Mən indən sonra da ev alası gücüm yoxdur. Əgər bundan bizi imtina eləyirlərsə, xahiş edirəm. Mən Azərbaycanda qaldığım halda, qaçqın ola-ola, məni ikinci dəfə qaçqın həyatı yaşatdıqları üçün onda gəlsinlər, desinlər ki, sən Azərbaycan vətəndaşı deyilsən, Azərbaycan vətəndaşına imtina eləyək, hansısa ölkəyə gedək, orada da öləndə bilək ki, öz ölkəmiz deyil. Hamı danışsın da, hamı danışsın da. Ev alanda qalın, məndən qalq düşmazsınız. Mən ev verəndə hamınız yesin ki, ev verəndə. Demişəm mən problemin adı. Deyin də zahmət olsun, nə probleminiz var? Demişəm, ərzə vermişəm, razıq. Ərzə yox, arada siz bizim kanala müraciət edirsiniz və biz də gəlmişik. Nə probleminiz var? Gedir orada problemlər, onların nə problemi? Konkret sizin nə probleminiz var? Mala deyir, burada yaşamırsan, 15 ildə burada yaşayırım deyir. Kim deyir? Yazıb aparanlar. Adın deyərdiniz də, hansı idarə? Adım bilmirəm, 5-6 kişi idi. Hansı idarədən gəlmişsiniz, haradan gəlmişdir?
komitədən gəlirlər. Komitədən komissiyası. Komissiyada onların komissiyası var. Onlar gəlib gəlirlər otaqlara, sən burada yaşamırsan deyir, üstündən qeyd kres qoyur, çıxır gedir. Bak ki, evin içində yaşamaq nə deməkdir? Yəni o insan gəlsin, mən onun insanla da yenə üzbədir. Bu insanın dediyi bir kəlmə var. Mən qapını açıram, kimi görürəm. Sən qapını açsan, məni görmüsən evimin içində. Mən evimi bütün uşağımı məktəbdən gətirib, nə bilim, yoldaşımı işdən gətirib, yer gələndə gətirib qoyduq otağınızda, deməliyim ki, gözlüyün gələn var da bu evə. Mən evin içində olmuşam özüm. Girmisən qapını açsan, baxırsan evində, sən burada yaşamırsan deyib çıxıb gedirsən. Əgər mən burada yaşamıramsa, 20 ildir, 25 ildir dövlətin verdiyi mənə müavinətin, sən mənim kommunalımı bu binadan çıxırsan, mən gedib qeyri bir yerdə yaşayıramsa, ya yaşamıramsa, onun nə adiyyəti var da, yəni belə, mənim kommunalımı götürürsən da sən burada. Yəni, Mehriban xanımla, prezidentimizdən xahiş edirik, yəni bunlara baxılsın, onsuz da bu aşağılar baxmayır, baxmır. Gedirsən, orada biri var, kimdir? Şamil. Şamil. Şamil deyilən biri var, mənə deyir ki, sənin kitabın bağlanıb. Kitab dəftər verir.